Assalamu alaikum, hürmetli abonelerimiz, yaşlısınızla, sağlamınızla, amanınızla, xudahalasa bugün videomuz xamqış bilen pişkin qışını narxları buladı, xudahalasa ilacı barınca koldan gegençə göz süpərişi hərəkət etəmən. Bugün 8 fevral 2024-cü il, birini mənzilinə qədər adamısaq, mənzilimiz Qaraqalpaqistan Respublikası Törtkül tümənidir. Bək tərəfimiz Vişkandan gələ veriş, Vişkandan geçənlə Bazaryan, Vişkandan geçənlə çəp tərəfdə. Bək tərəfimiz yine Qorqazlı köçəsi, Qorqazlı köçəsindən doğru üçsənlə yine plakatı durdu. Bək tərəfimiz Abxanlaya çıxıb gedədi. Xudahalasa azı pəstə telefon nömrələrini qoyaman, zavodda hələ iş başlanmamıbdır. Astatki kərüşdə, pişkən kərüşdə astatkiləri var ikən, şurada yine telefon nömrələrini qoyaman, pəstə yazıb qoyaman, bemal alıb müraciət edə bilərsiniz. Pişkən kərüşdə 1000 somdan azı astatkisi qapdı, hələ zavod işə düşmədi. Zavut işe düşse, xuda xalasa bir malal gelip ala veresi lazım. Asılat kereçten arzanarak belirledi. Atak 1000 sondan kereçte. 4000 kereç asanla şahar içinde, şu Türkünün içinde dastafki etip belirledi. Ham kereç kurt tuttu. Ham kereç düm köpeken. Çıkıp duran lazım ona göğüsü betemen. Şu ana bak. Hem mes kurgan standart kereçte. Kereçlerin sıfatına gap buluşu mümkün emez diyen kereçte. Azı kereçlerimiz var yine. Zavut az gına, indi kışta bəbi toxtuyduk, biləsələ özənizəm komentariya fikirləriniz yazıb gitsinizdə, xudaq alasa nerini çıxarışın, onu nəticini. Gəyin kərüş haqqından bir özənizdə fikirləriniz yazıb ötünlə. Videolarımıza bir-bir like basıb dursanla, kollab, qoatlab, ilacı barınca sizlərə koldan gəyəncə çıxarıb bəriş hərəkət etəmən. Ham kərüş 450 son gəlişdirib bərlədi. Bəbi aytılğan nərsə? Atılan deyil, Sena'da bom idi. Kərüşlərimiz yine köp. Yenəm çıxadı, xuda xalasa yenəm bir 10-15 günə işə düşədi dedilə. Zakazam ola verədilə, pişən kərüşə, açsanız da. Zakazam köp əkən ucu. Ucu iş çıxdı ki, bəndə ayində, əmmə. İstədə, cay qurağda baş gətədi, musafır deyilgən iki ölkələrimiz. Xuda xalasa, gördürğanlarınız deyilə. Xam kərüşlərimiz təyyar, bim ola ola verəsələ xam kərüşlərini pəstə telefon nömrələrini qoyaman alaqağa çıxıb, gəlişib, WhatsApp, Telegram, həmmən ərsəsi var pəstə telefon nömrələrini götürğanlarınızdır, standart kərüşlü nəsinə gəp oluşu mümkün əməz, kətdə priz mini zot əməz, kətdə zot bir kərüşlərini götürsula kərüşlə xırıq. Bəndə ona götürğanlarınızdır. Astatki azaraq pişin kəri üşrabı onlarım gəlişdirib bərlədi yine. Kimə gərək desinlə kəri üşrərimiz. Əgər indi ya şahardan səl çetrak oladan olmasa dastafikisini azaraq pul qoşuladı əkən. Telefonda söyləşib bemalal üzəniniz gəlişib ola öyrəsilə. Yurtdurğanlarınızdır kəri üşrə köp. Bemalal alaqağa çıxıb, ala verəsələ. 10-15 günə işə düşədi, yenə pişkən kərüşlərə zəqazam ala verədilə. Bir də bir zəqotaməs, arıq zəqotam işləb tübdü. Xam kərüş, ba! Liboy vaxtı gələsələdən, kitə verəsələ, xam kərüşlə. Bəndam indi, arıza rəqbərlə deyən kərüşlə. Aslat kirək, indi o dedi, rəngi qızıl boğanı, ləkin bu kərüşəm pişkən kərüş ku. Az ondan bir qədər göstərib ötəmə. İndi dumam əmməsi. Yəni, o deyir, qızalıya başqa əməz. Yarım yurtda sınıq nə əməz. Götürğanlarınız deyib. Bir yanına qızıl qurğan başqa etkən. Görüşlərimiz nə var? İçində sarlarım bax. Prostu bir yana qızalıqan başqa etkən. Bu kərüşlərimizə mi gəlişdirib bərlədim? Bəs deyə telefon nömrələri alaqağa çıxarəsilə. Koldan gəyəncə sizlərə göstərək hərəkət etdim. Alaqağa çıxıb. Komentariyada öz fikirlərinizi yazıb qaldırırsanız iltimas etənə. Videolarımıza bir-bir like basıb qollab qoatlab durasıla deyən ümiddəmə. Keyin yenəm nə olan senaların çıxarışının yerini göstərişini yazıb geçsənlə xudaq alasa koldan gəyəncə çıxarıb barışa hərəkət etənə. Videolarımız əqqan olsa bir-bir like basıb qoyamız. Kanalımız yəngi bolsanlə abunə olub qoyunlə xudaq alasa sizlərə əcayib-əcayib yəngiliklərini çıxarıb başda devam etəmə. Sağ olunlar, salamət bulunlar. Kingi videolarda görüşkəncə.